Vəleykum əssalam və rəhmətullahi və bərəkətuh. Deməli, sonra qardaş soruşur ki, sualda ki, yəni namazda, yəni imamla birlikdə namaz tamamlandıqdan sonra imam saf tərəfə salam verəndə mən də saf tərəfə salam verim, yoxsa gözləyim imam sola salam versin, sonra mən sağa salam verməyə başlayım? Ümumiyyətlə, bu məsələ haqqında Şeyx Muhammed Salih Hüseymin rahimehullah deyir ki, ən doğru olan budur ki, imam sol tərəfə salam verdikdən sonra sən başlayıb salam verməlisən. Sünnə olan budur. Yəni imam sol tərəfə salam verib bitirdikdən sonra sən sağ tərəfə salam verməyə başlamalısan. Yəni bu sünnədir. Sünnə olan budur. Peyğəmbər s.ə.v-in bizə bildirdiyi forma. Və lakin imam sağa salam verəndən sonra arxada dayananlar məmum sağa salam verərsə, həmçinin imam sola salam verəndən sonra onlar da sola salam verərlərsə, yəni belə etməkdə də problem yoxdur, icazəlidir. Və lakin sünnə odur ki, imam sola salam verib bitirdikdən sonra sən sağa salam verməyə başlamalısan. Və hətta bu məsələdə elə alimlər var ki, hətta imamdan tez salam verərsənsə və yaxud imam sola salam verib qutarmadan belə sən salam verməyə başlayarsansə hətta namazın batıl olduğunu deyənlər belə var. Necə ki, Şeyx İbn Bəz rahiməhullah buyurur ki, Əl-vacibu təslim bədəl imam. Nəbi sallallahu aleyhi ve sellem əmərə ən lə yüsəllim illə bədə səlamul imam. Yəni, vacib olan deyir ki, odur ki, imamın salamından sonra salam verməyə başlayasan. Necə ki, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem, bunu bizə əmr etmişdir ki, imamın salamından sonra salam verin. Fələ yəcuzu lil məmum ən yüsəllimə illə bədə səlam imamihi. Məmuma caiz deyil ki, imamdan tez salam versin. Yalnız imamın salamından sonra salam verməyə başlamalıdır. Və idə səlləmə amidən qablə səlamu imamihi əv qablə təslimi səniyə batalət salatuhu. Və deyir ki, əgər deyir, bilərəkdən imamın salamından əvvəl salam verərsə və yaxud imam İkinci tərəfə, sol tərəfə salam verib qutarmadan tez salam verməyə başlayarsa, hətta namazı batır olar. Və aleyhə in yaid yuidəhə izə kənət farida. Əgər fərz namazı qılırsa imamın arxasında, hətta ona lazımdır ki, namazı təzədən qaytarsın. Və lakin yenə də deyirik ki, yəni doğru olan budur ki, sünnə olan budur ki, imam sol tərəfə salam verib bitirdikdən sonra salam verməyə başlamalısan. Sən salam verməyə başlamalısan sağ tərəfə. Və lakin kimsə, hər hansı bir şəxs imamla bərabər salam verməyə başlayarsa, yəni imam sağa verərsə, o da sağa verər, imam sola verərsə, o da sola verər. Belə halda da namaz səhihdir və doğru olan budur ki, insan inşallah ki, namazı batıl olmaz. Çünki bu məzhəb alimlərinin də bəziləri buyurur ki, ya imamla bərabər salam ver, ya da ki, imamdan sonra salam ver. Yəni, əsas olur ki, imamı qabaqlama. İmamı qabaqlayarsansə, o zaman namaz batıl ola bilər. Allah bir daha doğrusun. Və aleykum əssəlam və rəhmətullahi və bərəkatuh. Sonra qardaş deməli sualı verir ki, mən deyir, namazın ortasında namaza durmuşam, namaza qoşulmuşam. Sonra imam sağ tərəfə salam verir və bu vaxt mən durub qalan hərəkətləri qıla bilərəm, yoxsa gözləməliyəm imam sol tərəfə də salam versin, sonra qalxım ayağa, yəni növbət hərəkətə. Ümumiyyətlə, bu məsələ elm əhli arasında ixtilafdır. Yəni, namazda salamın hər iki tərəfə olması haqqında. Ona görə fuqahalar ixtiləf eləyiblər. Yəni, salamın hökmləri haqqında. İbn-i Qudamə rəhməhullah buyurur ki, yəni, sağ tərəfə salam vermək vacibdir, sol tərəfə salam vermək isə müstəhəbdir. Bu həmçinin bəziləri deyiblər ki, fərz namazlarında rukundur, salam. Salam fərz namazlarında rukundur, onu tərk etmək olmaz. İstər sağ, istər sol. Bunlar namazı rükunlarındandır. Vallahi həmçinin İmam-ı Nəvəvi rahimehullah buyurur ki, yəni salam sağ tərəfə vermək vacibdir, sol tərəfə sünnədir. Əgər namaz qılan insan imam sağ tərəfə salam verəndən sonra qalxıb namazını davam edərsə, burada heç bir problem yoxdur və namaz səhihdir. Ona görə məsələ ixtiraflıdır və ən yaxşı bu olar ki, gözləyəsən imam sol tərəfədə salam versin, hətta ixtirafdan çıxmaq üçün. Hətta ixtilafa düşməmək üçün ən gözəl budur ki, gözləyəsən ki, imam
sol tərəfə də salam verib bitirsin, sonra qalxıb ayağa növbəti rəkətə davam etmək üçün. Və daha doğrusunu Allah bilir. Və aleykum əssəlam və rəhmətullahi və barakatuhu. Və sonra qardaş da mənə soruşur ki, mən qurban kəsmək istəyirəm, pulumu başqa ölkəyə göndərib orada kəstirsəm və oradakı yetim insanlar, miskin insanlar yesinlər deyə belə etmək olarmı? Yəni, belə qurban səhih olurmu? Yoxsa bəzilərin dediyi kimi şərtdir ki, mən o ətdən yiyeyim. Və bu haqda alimlər deyirlər ki, qardaş, əsr budur ki, problem yoxdur. Əsr budur ki, qurbanı harada kəstirsən, problem yoxdur. İstəyirsən, pulunu göndər, başqa bir ölkədə kəstirsinlər. İstəyirsən, öz yaşadığın yerdə kəs və s. Əsr budur ki, qurban səhihdir və problem yoxdur. Və lakin, əfzəl olan forması var. Qurbanın əfzəl forması var, fəzilətli forması. Bir də var ondan aşağı. Əfzəl forması Peyğəmbər s.ə.v-in etdiyi formadır. Yəni, qurbanı öz evində kəsirsən və əhl-i beytin, ailən, evlatların da yer ondan və aleyhissalam və ondan həmsinin sən də yiyirsən və ətrafında olan ehtiyaclı insanları da paylayırsan. Və sünnə olan həmsinin fəzilətli forma budur. Və lakin insan bunu etməsə, hətta kənara etsə belə, digər ölkələrə göndərib ehtiyaclı müsəlmanlar orada gitsinlər deyənə, yenə də burada problem yoxdur. O, həmçinin də bu qurban səhihdir. O, lakin, dediyim kimi, əfsəl olan və sünnə olan Peyğəmbər s.ə.v-in etdiyinə uyğun olan nədir? İnsanın öz evində qurban kəsməsi və onun əhl-i beyti, evlatları yeməsi, özü də yeməsi, həmçinin ətrafında olan dostlara, qohumlara, miskinli ehtiyaclara paylamaq. Doğru olan da, inşallah ki, budur, yəni əfsəl olan da budur. O ki, qaldı ətdən yeməyə, yəni şərt deyil o. Sadəcə müstəhəbdir, yəni bəyənilənəməlidir, fəzilətləməlidir. Peyğəmbər s.ə.v kəsdiyi qurbanın ətinə ilk sözü yərdir. Yəni, ona görə də, yəni bu fəzilətli formasıdır, qurbanın kəsməyin və onun ədəbləri. O ki, qaldı dediyim kimi, digər ölkəyə göndərərsə, yenə də burada problem yoxdur, qurban səhihdir, Allah bir daha doğrusun.